Ya Allah, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Evlərinizi alanda təmir və tikintinin şəkillərini, videolarını mütləq və mütləq tələb eləyin. Videomuza başladıq. Sizlər üçün Mərdəkanda 9 sotun içində 240 kvadratlıq bu gözəlliyin təqdimatına gəldik. Mərdəkanda Yeni Qoşaqala restoranının yaxınlığında yerləşir bu evimiz. Avtomobil üçün 2 maşınlıq yeri, 5 kvadratlıq besetkası, isti döşəməli, qış aylarında da rahatlıqla əyləşə bilərsiniz. Və özünün sanitar qovşağı var. 1 metr uzunluğunda, 5 metr enində, 1,60 dərinliyində isti hovuzu. Mətbəxin qarşısında geniş 30 kvadratlıq terası. Xoş gəlmisiniz. Geniş xolu, tavanın hündürlüyü 4,5. 48 kvadratlıq zalı. ...30 kvadratlıq geniş mətbəxi. Birinci yataq otağı özünün sanitar qovşağı. 42 kvadratlıq yataq otağı özünün sanitar qovşağı və dolabı. Ümumi sanitar qovşağı və yataq otağı özünün sanitar qovşağı. Bu da evin ən kiçiyi olan 19 kvadratlıq yataq otağı. Gəldik bir videomuzun daha sonuna. Dəyərli izləyicilərimiz, zəhmət olmasa abunə olmayanlar abunə olsunlar, like'larınızı bol eləyin. Evimiz Mərdəkanda Yeni Qoşaqala restoranının yaxınlığında yerləşir. 9 sot torpaq sahəsi var, 240 kvadrat metr evimizin kvadratıdır. Bütün sənədləri qaydasındadır, ipotekaya yararlıdır. Evimiz tam isti döşəməlidir. Bunu da qeyd eləmiş olum sizlər üçün. Yerdə qalır pul 820 min manata start dedik bu evin qiymətini. Allah ruzunuzu bol, canınızı sağ eləsin. Görüşmək ümidi ilə hələlik.